Yumurta alarken dikkatli olun. İlk növbədə onun organoleptik göstəricilərinə, üzərində qeyd olunan istehsal tarixi və son istifadə müddətinə, uyğun temperatur rejimində saxlanmasına diqqət yetirmək lazımdır. Keyfiyyətli yumurtanın qabığı təmiz, hamar və zədəsiz olmalıdır. İstehlakçıların qabığı zədələnmiş yumurta alması məsləhət görülmür. Çünki belə məhsulların mikroorqanizmlərlə yoluxma riski daha yüksəkdir. Yumurtanın təzəliyini ev şəraitində necə yoxlaya bilərik? Yumurtanın ağı, duru, şəffaf və təmiz olmalıdır. Sarısı isə yığcam, rəngi açıq sarıdan narıncıya qədər, iyi isə xoşa gələn olmalıdır. Sarısı və ağı qismən qarışmış, kənar qoxuya malik, üzərində bir neçə ləkəsi olan və sarısı quruyub qabığına yapışmış yumurtaların istehlakı tövsiyə olunmur. Yumurta necə saxlanmalıdır? Yumurtanın optimal şəraitdə saxlanması onun keyfiyyət göstəricilərinə təsir edən ən mühüm amillərdən biridir. Təzə yumurtanı uyğun temperatur rejimində maksimum 30 günə qədər saxlamaq mümkündür. Yumurtanın soyuducuda yumurta üçün nəzərdə tutulmuş hissədə 7 dərəcə Selsi temperaturda saxlamaq, həmçinin mal qonşuluğu prinsipinə uyğun saxlamaq lazımdır. Boyanmış yumurta dərhal istehlak olunmalıdır. Yumurta çiğ və ya yarım bişmiş halda istifadə olunmamalıdır. İstifadədən öncə yumurta mütləq yuyulmalıdır. Novruz bayramında istehlakçılara yumurtanı boyamaq üçün yalnız qida boyalarından istifadə etmək tövsiyə olunur. Digər boyalar təhlükəsizlik baxımından uyğun hesab olunmur.